Her vakit hayır olsun değerli izleyiciler. Bildiğiniz gibi Kanal 13 her ilin sonunda tanımış eksensiz Nadim Erkanovla görüşüb, növbəti ilin prognozları ilə bağlı onun fikirlərini öyrənir və izləyicilər təqdim olunur. Təbii ki, bu prognozlar, bu müsahibə bir mənalı qarşılanmır. Müəyyən fikirlər, müəyyən şərhlər yazılır. Elə yeri gəlmişkən onu da bildirək ki, siz də şərh bölməsində öz fikirlərinizi yazıb, videonuzu bəyənib paylaşmağı unutmayın. Bildirdiyim kimi qonağımız Nadim Arxanovdur. Nadim bəy, xoş gördük. Minnətdar ki, bizim təklifimizi geri çevirmədiniz və bugün biz yenə də görüşürük. Görək, növbəti ildə bizi nələr gözləyir. Ümumiyyətlə, tam da deməsək, bir qrup, əksər ümumiyyətlə sosial şəbəkə istifadəçilər üçün maraqlıdır ki, növbəti ildə ekstrasenslərin proqnozları nədir? Əlaqsız da sizin, çünki bildiyimiz kimi siz daha çox sosial, siyasi, iqtisadi mövzularda proqnoz verirsiniz. Bu da çox vaxt özünü doğruldur. Vaxt itirmədən keçək, ilk olaraq ölkə daxilində baş verən hadisələr, bildiyiniz kimi biz sülməramlarla bizim aktivistlər bir müddət ki üzvədir və orada gərgin bir vəziyyət yaradır. Ümumiyyətlə istəyirik ki, bunun arxasında nələr dayanır və bunun nəticələri nələr olacaq? Kanal 13 bizim doğma kanalımızdır. Nömrə 1 siyasi kanalıdır. Salamlayıram Kanal 13-ün izləyiciləri. Bizim borcumuzdur Kanal 13-ə müsahibə vermək. Təşəkkür edirəm. İkincisi, siz soruşursunuz ki, dəhlizdə baş verən olaylar. Dəhlizdə baş verən olaylar, mən bu barədə 2020-ci ildə savaş qutaranda növbəti proses İranla üzərində Biden oyunları, hətta mən dəcə biraz gülməli olsun deyə Bayquş gəldi deyirdim. İzləyicilərin çoxu bunu xatırlayır. Təzə izləyicilər ola bilər bunu xatırlamır. Mənim Instagram üzərindən bu sözləri mən demişəm. Yəni, kimlərsə maraqlısa baxa bilər. O zamanında İranda heç bir qarşı durma söhbətləri yox idi. Dəhliz söhbət bugünkü gündə deyildi. Cənab prezident dəfələrlə deyirdilər ki, biz saziş bağlamışıq, artıq yol açılır, yol tikinti gedir, hətta hər kəs görür ki, tikinti də gedir. Mən həmişə demişəm müsahibələrində, indi də deyirəm, ermənilər və İran protiv olacaq o yolun açılmağına dəhlizə. Amma nə qədər protiv olursa olsun, nə olursa olsun, o yol nəyin bahasına olursa olsun, bir müddətlik də olsa və ya niyə görə bir müddətlik deyirəm? Çünki mən o bölgədə təzə savaşlar hiss edirəm. Nadim bəy, onu doğru bildirirsiniz. Həmin İrandan problemlər yaranacağını bildirmişdiniz. Səhv eləmirsəm, o da Kanal 13 olan müsahibədir. Bizim digər əməkdaşımız almışdı. Amma burada bir dəyişiklik də var. Həmin vaxt Vardanyan Rusiya tərəfindən göndərilməmişdi Qarabağa. İndi artıq problemin yeni tərəfləri görünür. Ümumiyyətlə, siz düşünürsünüz ki, həqiqətən də bu planla göndərilib və orada yeni bir hakimiyyət quracaq və Rusiyanın əlini işləyir. Nə düşünürsünüz bu haqda? Bilirsiniz, yenə də deyirəm, mən politolog kimi yox, ekstrasens kimi danışan adamam. Ha, belə analizlərdə edirəm də, öz aləmində. Bilmirəm, mən politologam, ekstrasensam, psixologam. Mən öz aləmində bir analiz edən bir adamam. Dünyada bir şey gedir hal-hazırda. Bir şey. Bugün bunu görsənir hər kəs bunu. Hər kəs bugünkü gün bir kanal açaraq baş verən olaylardan danışır. Mən bugün bir dənə mənim qabağa bir şey çıxdı. Bir adam analiz eləyirlər savaşlardan. İngilis belə dedi, Türk belə dedi. Mən özüm-özümdə düşündüm ki, bəs Nadim 2014-16-cı illərdən bugünkü gün baş verən şeyləri deyirdi. Ha, belə deyə-deyə gedir. Adı qoyub bəd proqnoz verən adam. Amma kimlərsə bugünkü gün politologlar bugünkü durumuna aid olaraq analiz eləyərək durumunu gözə görən şeyi bizə başqa bir tempdə danışır, onun adı siyasətçidir, onun adı jurnalistdir, əl çalır. Mənim adı, mən yetimin olur, nə? Ekstrasens, bəd proqnoz verən və ya şeytanlardan üzr istəyirəm, cavab alan. Əslində, narazı görünürsünüz peşənizin adından, yoxsa özündən? Cavid bəy, əslində bu millət bizi başa düşmür. Şarlatan çoxdur. Mən
Qınamıram milləti. Çoxları gedir baxıcılara, aldanır. Sizi də qatır onlar isə. Məni də qatır ona. Bax, bu ölkədə hər bir hər bir peşə üzrə bir professional var. Siyasi kanal olaraq kanal 13 nömrə 1 olduğu kimi sizin ekstra seslərdə də sizsiniz. Bəli. Nə qədər ekstra ses onun arvadı, uşaqları var, fake profillərdən məni pisləyən. Nə qədər keçəl məkəl orada oturub özünə reklam qazanmış, bugün Nadim çıxdığı üçün qəzəb doğuran fake profillər yaradaraq kimlərə isə pul verməyə pisləyənlər var. Bir sual verim, düz mövzu aidiyyəti yoxdur, yenə qaydarıq biz bayaqki mövzuya. Ziraddin var ekstra ses. O bildiyimiz Rusiyanı bir dəqiqə. Tez-tez reklam verir. Reallıqlar var. Belə görürük. İndi biz də gördüyümüzü danışmalıyıq, göstərməliyindir. Qiyməti xalq verir. Rusiyan bir neçə dövlət qurumları ilə işləyir bildiyimizə görə. Belə məlumatlar yayılır və onlara böyük nəticələr verir. Hətta eşitmişik, amma belə fakt görməmiş. Amma eşitdiyimizə görə. Bəs siz necə, ümumiyyətlə sizə belə təklif olubmu? Yoxsa siz düşünmürsünüz? Və ya Azərbaycanda da bunu eləmək olar. Çünki əgər həqiqətən də hiss eləyə bilirsinizsə, yəni böyük bir məsələlə öncədən xəbər verə bilsə, yəqin böyük bir xeyriz dəyər həm ölkəyə, həm dövlətçiliyimizə. Cavid bəy, bir insan dövlətə kömək eləyirsə, onu heç vaxt dilə gətirib reklam eləməz. Yəqin ki, yalandır, özünə yalan reklam qazanırlar. Heç vaxt 24 günə savaş qutaracaq deyə bir ilə qədər savaş gedən, bir proqnoz verən, təzə-təzə pandemiya çıxanda 3 ay proqnoz qutaracaq deyə verən bir ekstrasiyans o boyda Rusiyanın siyasətinə hər hansı bir qurumlara kömək edəcəyindən şübhə doğururam. İnanmıram bu işə. Yəqin ki, öz əllərində olan, bəzi burada olan saytların əlindən verdiyi mənə elə gəlir ki, şayələr və reklamlar, elə düşünürəm. Amma əgər Rusiya onun proqnozlarına, köməyinə qalıbsa, vay o Rusiyanın gününə. Aydındır, Nadim bəy, yenə ölkə daxilində olan digər bir önəmli hadisəyə istəyərdim, diqqətsiz cəlb edim. Naxçıvanda baş verən həbslər və yeni idarə etmə üsulu. Bu barədə də maraqlı olar. Siz nə hiss eləyirsiniz? Bu çoxdan mı hazırlanmış bir plan idi, yoxsa yeni nə hadisələr baş verdi? Çünki orada olan bəzi insanlar bildirir ki, hətta Qarabağ müharibəsində Rusların Qarabağ girməsinə qədər gedib bu məsələlərin bir özü çıxır. Buyurun, fikirləriniz maraqlıdır. Mən yenə də o məsələyə çox toxunmaq istəmirəm. Çünki bir ekstrasens olaraq o məsələlərə... Toxunmaq istəmirsiniz deyəndə, yəni səbəb nədir ki bu? Hər halda hissettiniz bir şeyler olardı. Yani yox, hiss etdiyi analizler çoxdur məndə. Məsəl üçün, mən bugünkü gün o əməliyyatları aparır DETİXA. DETİXA ölkənin sütunudur da, strukturu. O DETİXA'nın başında oturan kəs Əli Nağıyev bəy, mən yenə də demişəm, hər dəfə də deyəcəm. O insanı mən tanımıram, görməmişəm. Amma mən onu illər öncə bu struktur içində DETİXA olsun, polis olsun, fərq etmir. Həmişə mən onun doğru struktur qoran, dövlət üçün çalışan bir adam olaraq bilirdim. Mən onu kumiriyəm. Kumir bilirsiniz nədir? Pəristaşqarı. Və mən düşünürdüm ki, o posta layiqdir vaxtı ilə ora gələnə qədər. Və bugünkü gün onu oradadırsa, onun elədiyi hər bir işə varam. Vasif Talıbovun da aid olduğu o böyük məmurlar siyasi ki var, kimsə onların adını çəkməyə biraz çəkinir. Amma bir qayda da var ki, vurulandan sonra rahat durun haqqında danışma. Yəni, ürəkli danışa bilərsiniz, çəkinəcə heç bir şey yoxdur. Mən ya ürəkli, ya ürəksiz. Yəni, onun həbs olacağı gözlənilir. Heç kimi həbs arzulamır. Sadəcə onun gördüyü işlər, yəni deyilənlər həqiqətən doğrudursa, təbii ki, öz cəzasını çəkməlidir. Sadəcə bunu öyrənmək istəyirik. Onun və onun digər yaxınları hər hansı bir həbs gözlənilir, yoxsa onlara güzəşt olunacaq? Təbii ki, yaxınları bir çoxları, həbsləri mən olacaq. Yadında da deputat seçkilərdən qabaq 2-3 il bundan əvvəl 2020-də. Mən dedim ki, seçkilərdən sonra nə qədər həbslər olacaq. Yadında da bu söz. Bu da Kanal 13-ə demişdim. Hətta sizin proqnoz verdiyiniz müsahibəni gecikdirmişdim. Həbsdən oldu, yığdınız məni ki. Niyə gecikdirdim? Səndə bu var da. Yəni həbslər o dediyi proqnozdan bugünə qədər davam edir. İcra başçıları falan. Mən o proqnozlar verən zamanında bu həbslər yox idi. Nəinki bu həbslər, ondan əvvəl olmuş həbslərdə yox idi Cavid bəy. Bugün çoxları çıxırlar ortalığa, onu pisləyir, bunu pisləyir.
Mən istəmirəm bu barədə nəsə proqnoz vermək, tutulacaq, tutulmayacaq. O dövlətin işidir, özü bilər. Bəlkə də orada bəlkələrdən olmur da bu məsələlər. Hiss nə deyirsə, təbii ki, çoxlu tutulmalar olub olacaq. Bu barədə proqnoz artıq vermişdir. Burada Vasif Talubun və ya onun ailə daxilində nəsə mənə onu nəsə demək mənə qalmayıb. Həqiqətən də bu düzgün sayılmır. Onlar çox böyük bir fiqurlardır. Adam neçə il, 20 ilə yaxın, 30 ilə yaxın Naxçıvanın prezidenti olub. Təbii ki, o barədə mənə nəsə rəy vermək, proqnoz vermək mənə həqiqətən də qalmayıb. Çünki bunun içində çoxlu oyunlar, manevralar, bəzi şeylər də ola bilər. Yəni ki, bu barədə mənim üçün nəsə demək o qədər... Görünməyən tərəfdir. Yox, mən çox şeylər var orada görürəm. O şeyləri ictimaiyyətin mənim dilindən, mən həmişə başqa yönlə yanaşan bir adamam. Mənim düşüncələrimə ictimaiyyətə çatdırmaq istəmirəm o barədə. Bir reallıq var. Allah və ya təbiət bu bacarığı sizə veribsə, siz ümumiyyətlə bunu xalq üçün, ictimaiyyət üçün hər halda istifadə eləməlisiniz. Siz də indi xalqın kimisə pulunu oğrayıb, bunu elə bir ki, cinayət yeri görmüsünüz. Sizi çağırıblar ki, bəs şahid kimi bildir. Kim bu cinayəti törədib? Siz deyirsiniz bildiniz. Cavid bəy. Təxminən belə bir şeydir. Cavid bəy. Çox adam deyər ki, əşte, bu kimdir bundan belə şeylər, rəylər soruşursunuz. Heç kim. Sizin pulunuzu yiyən, bugün tutulan məmurlardan deyiləm. Sözü düzü deyən adi bir ekstrasensəm, əziz tamaşaçılarım. Bu cür o bəzi fikirlərdə olanlara cavabını verim. Bilirəm ki, mesajlar belə gələcək. Belə deyim də, o orada oturan zamanında bugünə kimi bilmirdilər ki, o nə ilə məşğuldur. Bugün bildilər. Bundan da qutaraq söhbət. İstəyərdik biraz da ölkə xaricində baş verən hadisələrə diqqətimizi ayıraq. Təbii ki, ilk olaraq Rusiya-Ukrayna müharibəsi yada düşür. Hələ də davam edirsin. Digər proqnozda bildirdiyiniz kimi bitmir müharibə. Bizi daha nə gözləyir Nadim bəy orada? Hələ bu qırğınlar davam edir, yoxsa haradasa bitmə nöqtəsi var. Çox üzr istəyirəm sizin dediyiniz sualın cavabını verəndən əvvəl bayaqki mövzuya bir dənə sualla qayıdış eləyib keçirəcəm. Bilmirmi deyəndə cənab Əli bəy gələndən sonra doğru əməliyyatlar gedir və onun üzərində də nə qədər cənab prezidentin siyasətə qarşı çıxan bu kimi məmurlar varsa, görürsünüz ki, bir-bir aşkar olunur və öz yerini göstərir. Mən ona görə deyirdim, mən onu qum edəyəm. O adam ölkəyə, cənab prezidentə protiv olan siyasətinə, ölkənin, millətin, nüfusuna xalal gətirən, nə qədər ki pulu oğurlayan adamlar varsa, bundan sonra da öz yerini göstərəcək. Ona görə mənə qalmıyor bu şeylər danışmaq. Qayıdıraq Rusiya məsələsinə. Qardaş, çox uzatmayaq. Serbiya ilə Kosovo savaşı vot-vot başlayırmı? Tanklar gətirib sərhəddə saxlayıbmı? Tayvanla Çin gətirib saxlayıbmı? Ermənistanla Azərbaycan təzədən üz-üzə demi? İran daxilində, çünki Molla rejimi bir çox mason siyasətinə qulaq asmayan hökumətdir. Mən elə düşünürəm. Həm də orada biraz o qədər geridə siyasətdən, Evropadan geridə qalmış xalq var ki, onları oyatması üçün, onları daha savaşları daxilindən çökəldib aparması üçün İranın daxilində də bu proseslər başlayıb. Bir çoxları deyir ki, Amerika ilə Rusiya baş-başa gəlir, Amerika ilə Rus yönlülərin savaşı gedir. Əslində, görünən tərəf odur. Bax, bütün siyasətçiləri bunu deyir. O görünməyən tərəf nədir və biz o görünməyən tərəfin arasındayız. Bəli, bugünün siyasətçi politologları bunu deyir. Amma mən yetim, yenə də deyirəm, Nadim Əlixanov, o kimin 14-15-ci ildə çox... Nadim, biz o görünməyən tərəfin arasındayıq. Önəmli 2014-15-ci ildən bu günlərə qədər bu şeyləri deyən bir adam olaraq, bu günlər bunlar baş verəndə əqidəsini qoruyan Kanal 13-dən başqa siyasi kanalların əsası söhbət gedir. Başqa siyasi kanallar... Mənim də barədə bir soruq eləmir ki, Nadim, 2014-15-də bugünü sən danışırdın. Heç bir politolog bunu demirdi. Yadında da mı, Ukrayna savaşı ya payızda qutaracaq deyib, barğırırdı. Türk siyasətçiləri, bizimki, hər kəs. Nə deyirdilər? Bitər deyirdilər. Savaş bitər deyirdilər payızda.
Ukrayna savaşı. Ne oldu? Daha da çok kızıştı. Nadim Bey, bir sözü burada kesin. Niye göre çok özür istedim? Bunları hatırlayıram. Cavit Bey. Milletin başını bütün media olarak dünya katmakla məşğuldur. Mənim kimi sözünü, gerçekini görünmeyen tərəfləri deyən adamına çamur atırlar. Nadim Bey, baxın, eğer dünyada hakikaten böyle oyunlar kurulubsa, yani her öz marağını gülürse... Mason. Yaxşı, Azərbaycan... Ya da ad koymadığı bir tərkik. Mason veya sizin dediğiniz gibi, Azərbaycan bu işlerin arasındadır. Yani xeyir görür. Heç yer xeyir görür, yoksa ziyan çəkir, yoksa istifadə edirlər bizdən. Qardaş. Mən dünyadan proqnoz verirəm. Azərbaycanda Azərbaycanın imicinə ziyan verən, millətin pulunu oğurlayan adamları tuta-tuta gedir. Bu yaxşı haldır. Kənar siyasətə görə də yenə də deyirəm, son neçə mənim dünyaya gəldiyi ildən izlədiyim siyasətində itirmiş torpağı geri qaytaran yedinizdən ölkəyik biz. Hansısa bir, məsəl üçün 100% qaytarmasa da, məsəl üçün bir 60-70% hələ ki biz onu almışıq da torpağı. Düzdür mü? İndi Xankəndi də bizimdir deyirik. Amma bizim müxalif qüvvələr sərt tənqid edir ki, rusları gətirdilər, saldılar Azərbaycan torpağına. Bu heç onsuz da əvvəl də 8 rayonu qaytarırdılar və belə argumentlər var. Necə düşünürsünüz? Yəni onların dediklərində həqiqət var, yoxsa həqiqətən də mən müxalifətin dilindən danışdım. Və hələ də onlar da xalqın bir hissəsidir. Başa düşürəm. Mən müxalifətin tərəfindən danışdığını mən öz tərəfindən gördüyü kimi danışamaram. Bir şey müxalifət anlamalı və başa düşməlidir ki, itirilmiş torpaqlar bizim yaşadığı müddətdə yedin istibini geri alan nisbətən müəyyən bir hissəsi də olsa geri alan ölkəyik biz Azərbaycan. Bəli, müxalifət də orada əl çalırdı hər şey. Müxalifət onun niyə görə tənqid edir? Ona da hardasa haq verirəm. Əgər madem ki biz ala-ala gedirdiksə, niyə saxladınız? Sizin dediyiniz bayaqı görünməyən güclərə görə. Bəli, cənab prezident, bu ölkənin prezidenti, bu ölkəni idarə eləyək, dünyanın güc strukturlarına o qədər də baş gətirmək olmaz axı. Bunu cənab prezident çıxıb efirdə deyə bilməz. Yaxşı, mən elə düşünürəm. Davamı necə olar? Bu həmin ermənilər, Xankəndə olan ermənilər bizlə bərabər yaşamağa qərar verər, yoxsa bu qırğınlar alır? Bu qırğınlar dünya savaşı keçid alan qırğınlardır. Müəyyən bir vaxtında. Yəni sülh heç vaxt görmürsünüz, hiss eləmirsiniz. Müəyyən bir aylar, günlərdə, çünki cənab prezident sülh olacağı, yol açılacağı Zəngəzur bölgəsindən Erdoğan, bunlar hər kəs deyir. Əslində Rusiyanın orada olan sülh məramı onlara bizə işləyir. Onu görünməyən tərəf budur. Yadındadır mı Paşinyan bütün MDB ölkələri yığılanda Paşinyan qol çəkmədilər sazişə. Hansısa sazişə protiv çıxdı da qol çəkmədilər. O hansı saziş idi? Deyəsən, qoşulmamadan çıxmadı. Hə, nəsə belə bir şey olmuşdu. Təhlükəsiz. Və bu şeylər ondan sonra başladı. Burada millətə, erməni xalqına göstərir ki, sülh məramlılar Azərbaycanın qabağını biz alırıq, qoymuruq sizə hücum eləməyə. Bir tərəfdən də bizə təbii ki, deyir ki, get torpağınızı al. Bu bir siyasətdir. Mən elə düşünürəm, mən elə görürəm. Bəlkə də bu səhvdir. Mənim düşüncəmcə belədir. Çünki mənim fikirlərim sizə maraqlıdırsa, mən də elə düşünürəm. Bəli, indi qaydaq Azərbaycanın cənub hissəsinə, İranda da bir çoxdan... Yox, bu söhbətini axıracam qutaraq da biz. Və oradan da həmin məsələlər var, onunla bağlayaraq, xahiş edirəm. Bu sualı bir keçək. İranda artıq çoxdandır ki, daxili çəkinişmələr var, hakimiyyətə qarşı və digər məsələlər başörtü ilə bağlı. Təbii ki, ilk olaraq bilmək istəyərdik ki, bu hadisələrin də sonu hara gedir və təlimlər keçirilmişdi Araz çayının sahilində Azərbaycana qarşı. Ümumiyyətlə, bu hadisələrin bir-birinin nə qədər bağlılığı var, həqiqətən də fikir yönəltmək üçün mi digər hadisələr oldu, yoxsa biz həqiqətən mi müharibə edərik İrandan, belə bir gün də gəlib çıxa bilər? Mən sizdən bir jurnalist olaraq əvvəl bir qanun cəhətdən bir iki şey soruşum. Mən bir blogger olaraq, özümün bir vətəndaş olaraq fikirləri söyləməkdə cinayət daşımıram ki. Xeyr. Aha. Amma danışdığınızın bir əsaslı səbəbləri, məmələri... Yox, mən hiss edirəm, elə düşünürəm deyə danışıram. Ola danışa bilərsiniz. Elədir deyə danışıram. Yox, düşünürsə... Mənim düşünürəm. Xəbərdarlığınız varsa buyurun, düşündüyünüzü... Xəbərdarlığım yoxdur, elə düşünürəm. Bütün politiklər analiz eləmir. Bəli, təbii ki də belə bir var, buyurun, analiz edin. Mən analiz edilmək haqqım var. Mən elə analiz edirəm ki, İranda mələ elə gəlir ki, həmən o molla rejim mason qüvvələrlə, dünya idarə edən qüvvələrlə hardasa bağlılığı var. Bağlılığı həm var,
Çünki onu mən eşitdiyim qədərinə Fransadan gəlib oturmuşdu orada. Həm də bölgədə baş verəcək büyük olayları və ha belə İran xalqı qaza gətirməlidir ki, sonra nə yəsəsə bir şeyi qıcıqlandırandan sonra, əsəb olandan sonra o başı itir. O da ki, savaşmaq istəyir. Ki, bilmir kimlə savaşırsan, neyinirsən, aqressiyanı öldürmək istəyir. İran daxilindən aqressivləşdirir. Suriyə nəyin edilər? Dağıtlar, xaraba qoydular. Suriyada olan ilk olaraq nədən başladılar? Müxalifətlə, daxili dövlət... çəkişlər, hakimiyyətə qarşı qaldırdılar. Sonra nə oldu? İndi müxalifət deyilən bir şey var mı orada? Dağıtdılar. İndi cəmaat, millət deyilən bir şey var mı orada? İndi ölkələrin maraqlar üzərində qruplar var, döyüşür. Elə deyil mi? Bəli, bəli. Suriya üzərində torpaq bölgüyünlə və ya orada maraqlar üzərində döyüşlər gedir. Rusiyanın, Türkiyənin və ya Amerika, NATO-nun yaradılmış şeylər var. Dövlət deyilən, ölkə deyilən, millət deyilən bir şey qalıb mı orada? Yəni, məncə qalmayıb. Qalıb, amma sarsılıb. Qalıb deyəndə hansı qrupların əlaltı olaraq başıb salıb aşağı yaşayır da. Sözü deyə bilir mi? Əvvəlki kimi yox. Kimsə durub orada hərəkətinə nəsə eləyə bilir? Yox. Yəni, mənə ələ gəlir ki, orada qrupları da hal-hazırda həll edir hər bir şeyi. Bugün İranı da o vəziyyətə getirir. Mən demişdim onu. Mən çoxdan demişəm. İndi də deyirəm. İranı Suriya halına getirəcək daxilində. Sonra İranı parçalanmaq istəyəndə İran parçalanmaması ya da parçalanaraq olaraq bu savaşı genişləndirəcək. Burada belə bir trikolnik halı var. Oradan İsrail, buradan Türkiyə, buradan da Rusiya. Ermənistan, Azərbaycan, İran üzərində qurulan bir oyundur. İçindən başlayıb hamısı İranın. Zəngəzur da buradan başlayır. Zəngəzurda olan olaylar Ermənistandan başladığı təqdirdə, İranın da içində də başlayan çaxnaşmalar genişlənərək yayılmalıdır kənarlara. Yəni, bu daxilində baş verən olayları kənara sıçralaraq, ona nə deyirlər? Dediyiniz kimi, anlaşılır olsun. Bəli, kənardakı uji savaşlara yön götürəcək. Mən elə düşünürəm. Orada Turan uji ortalığa çıxaracaq, Turan birliyi deyəcək. İran dağılandı, yəni parçalanandan sonra. Bugünkü gün yəni NATO-nun içində Türkiyə ola-ola, orada Türkiyə protiv, Türkiyə NATO-ya protiv qərarlar verdiyi kimi göstərirsə, bu yenə də gözə görünməyən tərəfdən verdiyi tapşırıqdır ki, siz müsəlman ölkələri bir yerə yığın, bir adı qoyun və savaş, onlara maraqlandıran savaş. Nədir məcdir, siz İranda parçalanma olar və Turan qurular, onda belə çıxır ki, həm də Türkiyənin əli ilə İrana zərbələr endirilər. Türkiyə belə özü də zərbə altında olacaq, təbii ki. Zərbə alan tərəflərdən biri də Türkiyə olacaq, amma Türkiyə bir qurum rəhbəri olaraq bu savaşın başında gedən bir tərəf olacağı düşünürəm. Yenə də deyirəm, bunlar hamısı gözə görünməyən insanların tərəfindən yaratmış olaylardır. Tayvandan Çin üzrə nə oldu 2019-cu ilə kimi? Covid xəstəlik çıxana qədər hər şey sakit, İndi arada atışmaza. İndi bütün bölgələrdə torpaq məsələlər qalxıb üzə. Sual yaranmırmı ki, COVID nə üçün çıxmışdı və COVID-lə insanların psixologini yoxladılar? COVID tapanmalar, bu kimi, mən o vaxtında bunu deyirdim. Deyirdim, bəd proqnozlarınız da səbəb ola bilər ki, dünya bugün bu qaraya vurulub, həqiqətən. Mən çünki sizin proqnozlarınızı izləyəndən hələ yaxşı bir xəbər verməmişsiniz dünyaya. Ümid edirik ki, qarşıdakı illərdə bizi xoş gündə həqiqətən gözləyir və siz də onları bizə bildirərsiniz. Ekstrasensin işi. Pis şeylər deməkdir. Pisi deyib onu ortadan qaldırmaqdır. Yaxşıdır. Sabah mənlə sən toyda oynayacaq. Gəl bunu mu deyim? Ha, bu nədir? Siz ortadan qaldırmırsınız. Üzr istəyirəm. Xoşqədəm xanımın verilişində gələn hansısa itki mi tapılıbdır deyim mi? Nadim bəy. Yoxsa məsəl üçün? Ortadan qaldırmağa kömək eləsəydiniz, ermənilər üçün bir cadu eləyib onları məhv eləyə bilərdiniz. Bu cadu ilə kimisə məhv eləməsi mümkün hər olsa, hələ metod... o ekstrasenslərin yalandan uydurulmuş şarlatanların sözləridir və hələ ona inanların sözləridir. Mənim fikrimi təbii ki, izləyicilər də düşünür, ona görə bu sualı bu formada istəyir. Ekstrasens o deyil, insanlar ekstrasens cadugar nə olduğunu səhv anlayırlar. Aydındır. Ekstrasens həm psixoloqdur, həm politoloqdur, həm belə bəzi cüzü instinkt, heyvanda
instinkti var. Zelzele olandan evvel heyvan hissedir mi? Fil hissedir bence. Fil de hissedir, ne bileyim, doğuşan da hissedir. Özün de hissedirsen yakın. Mənə elə gəlir ki, sən də belə... Mən sonra hiss edirəm, olandan sonra. Yox, mənə elə gəlir ki, səndə də o hisslər var. Mən bir ekstra sesmi hiss edirəm ki, səndə də var. Sən çox məzələnirsən məndən. Birini yazaram, qurudaram səni. Nadim bəy, elə... Daxili his olan... Baxın, Nadim bəy, mən sizi dinlədim, bir söz deyim. Və onları psixoloji yolla insanlara çatdıran adam ekstra sesdir. Nadim bəy, prognozdan... Şam yandırıb, insanları aldatıb, skoçlanmış duaları Aziz, verib, şarratan... Prognozdan gəldiniz, açıqlama bölümünə gəlib çıxdınız, yəni ki, izahat verirsiniz. Gəlin reallığı danışaq da. Bizim indi hər halda, yəni ki, bir il ərzində bir milyondan çox insan izləyir. Onların içində suallar yaranır ki, Nadimin belə hiss etmək qabiliyyəti varsa, nə isə dəyişə bilirsə ən azı, yəni belə deyirlər. Niyə Nadim qabaqcadan, məsələn, hər hansı bir hərbi əməliyyatları və ya siyasilərin bir xaricə yanlış səfərləri niyə öncədən xəbər vermir, niyə ölkəni, xalqı xilas eləmir? Elə hadisə olandan sonra gəlib oturub üzrə danışmaq həqiqətən rahatdır da. Siz adamın üzünə dimdik duraraq nə tər yalan danışa bilərsiniz? Mən yox, sizə, yalan yox bu. Mən sizə dəfələrlə verdiyi proqnozlar baş verəndən əvvəl deməmişəm. Elədir, amma hamısı deyil də. Məsələn, siz ildə baş 10 hadisə, məsəl üçün 100 hadisədən bir 5-in deyirsiniz. Yəni olmaz ki, bunu qaldırsa 50-yə 60-a. Üzr istəyirəm. Dediyiniz 5 dənə proqnozdan millət qorxuya düşür. Onun 50-sini, 70-ini, birinci hər şey Allaha məxsusdur. O qədər Allahla da, amma iş orasındadır ki, heç kim Allahla bu gün ya danışa bilir, ya Allahla təmasa girə bilir. Hələ. Allahın verdiyi instinkt qüvvə ilə analiz psixoloqa politoloq analiz edib bu şeyləri təhlil edib demək olar, mənə olmaz, mən də təhlil edirəm də. Mənim adım heç qoyma ekstrasensiz. Deyir ki, sən də psixoloqsan, sən də nə bilim, anitoloqsan, hər nəsən. Mən də analiz edib deyirəm və mənim analizlər nədənsə əvvəlcədən dedik şeyləri sonra baş verib ortalığa çıxanda geridə qalır. Hansısa baş vermiş bir olayı şərhləyən adamlar çıxırlar ortalığa. Abi, sən nə tədir? Hər kəsin danışdığı şərh edərək millətə çatdırmaq başqa şeydir. O şeylər baş verməmiş, sakit bir durumda o şeyləri demək başqa şeydir. Buna instinkt qüvvə, buna ekstrasens, buna daha dərindən təhlilləyən adam deyir. Şəkili kiminsə qoyaraq o Vanganın, Banganın, onun adına yazan bizim bəzi dövlət saytları da var. Nadimi gözə götürməyən. Sən də onlar kimi danışma burada. Mən sənə dəfələrlə proqnozları vermişəm. Qarabağ savaşdan əvvəl, xəstəliklərdən hər dəfə nə deyim? Açın öz kanalında baxın ki, nə qədər mənim verdiyi proqnozlar verib deyəndən sonra bunlar öz Nadim, əksini tapır. Nadim, bunu artırmaq olar. İran, məsələn, İran problemi bizim İranla baş verəcək savaşdan İran qarışacaq deyəndə mənə çoxları politoloqların özləri belə gülürdülər. Çünki Kobardeus onları sizə o vaxt verirdiniz. Bəli. Onlara. Yox, Nadim, mən inkar eləmirəm. Sizin proqnoz səhv çıxıb. Sadəcə deyirəm, yəni bunu daha çox artırmaq olar. Nəsə, bu mövzunu çox uzatmayaq. Minnətdarıq sizə. Yenə bu il bizlə görüşdünüz. Düşünürəm, çox maraqlı söhbət oldu. Cavid bəy, mən... Biraz əsəbləşdiniz, amma... Yox, mən bəd proqnoz... Yox, mən niyə görə əsəbləşirəm? O gün bir neçədən dövlət saytları var. Görürəm ki, Braziliya ilə ekstrasens futbol turnirində dedi, partlayış olacaq. Mən də dərhal götürdüm ki, heç nə olmayacaq. Yeni il qabağında deyil, bu yeni il günlərində dünyanın bir çox yerində terror qarşı durmalar, nə bilim, fişəyin düz çıxmadı, ora girdi, bura girdi kimi şeylər olacaq. Bu ölümlər, bu terrorlar yeni il bu günlərdə, bu yanvar ayında çoxlu olacaq bir çox yerlərdə. Futbol demişkən, biz sosial şəbədə görürük ki, siz topazdan son vaxtlar yaxşı pul udursunuz, bu proqnozlarla bağlı. Həm udmuşuq, həm uddurmuşuq. 10 proqnozun yani biri yalan. Yəni öz bacarığınızı artıq öz şəxsi gəlirlərinizə istiqamətləndirirsiniz. Bu da gözəl bir haldır. Sizə də bu işdə də uğurlar arzulayırıq. Nadim bəy, təşəkkür edirik, vaxt ayırdınız. Mən yenə də kanal 13-ün izləyicilərə təşəkkür bildirirəm. Məni izləyən hər kəsi. Nömrə 1 kanal 13. Bunun belə danışmağına baxma. Bu kanal 13 çox doğru bir kanaldır. Doğru sözlərə sahib olan bir kanaldır. Mən yenə də sizə demək istəyirəm ki, kanal 13-də həmişə düzgün mövqeyi tutub. Braziliyalı ekstrasist olay olacaq deyə paylaşmış dövlət saytlar heç nə olmadı. Amma mən onu demişdim, niyə paylaşmırsınız? Çünki məni çox adam gözü götürmür. Çünki doğru söz deyən qırmızı sifət çox adamın gözünə götürmür. Ekstrasensin işi pisini deməkdir, yaxşını demək deyil. Ged onda bayramda olun, oynadın şeyə baxın. Dostlar, siz də şərh bölməsində öz fikirlərinizi yazın. Mən proqnozları vermişəm. Baxmayın, belə əsəbi gərgin görünür. Nadim bəy əslində çox demokrat adamdır. Sizin şərhlərinizi də oxuyur. Oradan tənqidlərdən bəzən nəticə də çıxardır. Mən belə bilirəm. Mən millət üçün deyirəm. Bəli. Allah
haqqın millət fikirlərinizi yazın, videonu bəyənin, hər kəsə atın, qoy görsünlər. Sabah mən özüm üçün, öz ailə üçün nə olacağını çox gözəl bilirəm və hansı anında nə etdik ailəni qurmaq və dostları qurmaq lazım olduğunu çox gözəl bilirəm. Mən bu millət üçün deyirəm ki, gözə görünməyən tərəfdən yalandan torpaq problemləri bir-birinlə qaldıraraq kartları sual yaranır Zəngəzurunun o nöqtəsində niyə saxladı savaş? Nəhsə, tüm bu savaşlara təkan verən, gözə görünməyən yerlərdə Davos, Maos, bu kimi prezidentlər yığır bir yerdə, millətə bir şeylər deyirlər efirdə, altdan başqa şeylər. Oradan qaz sazişləri, yol açılmalar, fəravan olacaq kimi şeylər göstərirlər. Altdan bütün gün savaşa doğru dayanmadan savaş təkanları gedir. Şəhərlərə dağılmalıdır, insanların psixoloji çözümü pozmalıdır. Bunu ilk qalanından başlamışdım və savaşlar getməlidir. Mənim gözümə gələn o da böyük samolyotlar göydə, böyük partlamalar, bunlar. 2025-ci ilə qədər bunlar baş verəcək vəs dünyada. Çünki insan azalması üçün uşağın birinə çox olmasın da deyə bunu eləyə bilər. Əsas onların insan psixoloji pozulması, bir şəhərlərin dağıtması. Çünki təzə düzən başlamalıdır. Bu dünyada bizim gözümüzə görmədi 45-ci ilə hamısı boş olacaq. Çox təbii fəlakətlər bir yerdən, xəstəliklər təzədən bir yerdən, savaşlar bir 2025-ci ilə qədər. Aradan relax verə-verə sakitləşdirik, verə-verə bizə sakitçilik, belə... Qanı damara görə alırlar. Belə, bizə nə tərdir? Arada bizə relax, konsertlər, baş qatır. TikTok-la Instagram bizə ona görə çıxardıblar ki, başımız oraya olsun, o biri tərəfdə, o biri yerdə olsun. Təşəkkür edin, Nadim bəy. Dostlar, artıq 6-cı ildir ki, biz ənəvi olaraq dekabr ayının son günlərdə Nadim bəydən müsahibə alırıq. Ümid edirik ki, bu növbət dəvə də baş tutar, bizə qismət olar. Təşəkkür edirik. 2023-cü iliniz mübarək olsun.